İllərdir axşam səhər, bu günü gözləmişəm. Olubdu göz yaşımı, ovzumda gizləmişəm. Sənə balam demişəm, sənin əzləmişəm. Doğma evim bilmişəm, qazdığım səngərləri. Qeyrətinə qurbanam, Azərbaycan əsgəri. 30 ildir bu torpaq, yiyəsiz qan ağlayır. Xan kəndində xan qızı, Şuşada xan ağlayır. Bugünün sevincindən Azərbaycan ağlayır. Sən vurduqca zərbəni, sən çaldıqca zəfəri. Qüdrətinə qurbanam, Azərbaycan əsgəri. Köməyinə Türk oğlu Sayın Erdoğan gəlir. Dilində Turan gəlir, əlində Quran gəlir. O tarixi gün gəlib, o möhtəşəm an gəlir. Töh başına bombanı, boğ yerində bu şəri. Qüvvətinə qurbanam, Azərbaycan əsgəri. Heç vecinə gəlməsin, kim nə deyir desin də. Sənə xətər toxunmaz Murovun təpəsində. Yağların gözü var bu vətən kəlməsində. Olmalısan bu gözü, kəsməlisən hərəli, qüdrətinə qurbanam, Azərbaycan əsgəri. Xeyr olsun axşamın, zəfər olsun şəhərin. Xeyr olsun axşamın, zəfər olsun səhərin. Qoy barı üzü gülsün, mən Cavanşir qəmbərin. Sənin yoxdur qiymətin, sənin yoxdur dəyərin. Ey gözümün ışığı, ey dizimin təpəri, hörmətinə qurbanam, Azərbaycan əsgəri, qeyrətinə qurbanam, Azərbaycan əsgəri.